Salam, hər vaxtınız xeyir. Əvvəlki videoda mən 11-lik attestat qiymətlərinə baxmağı göstərmişdim. Lakin bəzi namizədlər şəxsiyyət vəsiqəsindəki məlumatları düzgün daxil edirlər, amma məlumat çıxmır. Bunun səbəbini sizə göstərəcəm, nəyə görə bu məlumat çıxmır. Çünki sizin şəxs kabinetinizdə olan məlumatlar vəsiqənizdəki məlumatlarla uyğunlaşmır. Siz şəxs kabinetinizə daxil olaraq vəsiqənizi yenilədiyini orada göstərməlisiniz. Yəni namizədlərin çox vaxt yaşı tam olmadığına görə, yəni 16 yaş olmadığına görə şəkilli vəsiqə aldıqdan sonra o sənət yenilənməlidir. Mən sizə göstərim ki, sənətiniz yeniləcək və ondan sonra baxa bilərsiniz. Biz ilk öncə 4 imtahan mərkəzinin rəsmi səhifəsi olan dim.gov.az bu hissəyə daxil oluruq və burada üst xəttin üzərindən vuranda şəxsi kabinet var. Şəxsi kabinetə daxil olub giriş xanası var. Onun üzərindən vururuq. Burada istifadəçi adı, yəni fin kodumuzu yazırıq. Fin koddakı yəqin ki, bilirsiniz artıq nədir. Və indi biz fin kodumuzu daxil edək. Köhnə vəsiqədə fin kod buradakı son 8 rəqəmindən 7-sidir. Yeni vəsiqələrdə isə fin kod burada identifikasiya nömrəsi, yəni onu biz uyğun xanaya daxil edək. Və biz fin kod yazdıqdan sonra davam et düyməsini sıxaq. Və burada parol var. Parol namizədlər soruşur nədir? Parol şəxsi kabinetin yaradan zaman təyin etdiyiniz parolunu daxil edək. Və daxil düyməsini sıxırıq. Və şəxs kabinetdə burada görürsünüz sənədim yenilənib. Sənədim yenilənib üzərindən vurun. Və sənədim yenilənib üzərindən vurandan sonra sizin yeni vəsiqənizdə olan AA seriya nömrəli nədirsə onu bura daxil edirsiniz və yenilə xanasını sıxırsınız. Və daha sonra yenilə xanasını sıxaraq siz sənədinizi yeniləmiş olursunuz və daha sonra sistemə daxil olaraq baxa bilərsiniz. Mən Telegram kanalında da bunu paylaşmışdım. Attestat qiymətlərinizə baxmaq lazım olduğu barəsində. Və YouTube kanalında da burada var. Yəni YouTube kanalına daxil olub oradan da baxa bilərsiniz. İndi onu daxil olaq. Üsət Əzizov YouTube kanalı daxil olursa burada videolar bölməsi var. Onun üzərindən vuranda görürsünüz attestat qiymətlərinizə baxmaq olar. Üzərindən vuraq. Salam, hər vaxtınız xeyir. Bugün bu link var. Bunun üzərindən vursaz bu birbaşa bu hissəyə daxil oluruq. Və burada da mən izah eləmişəm necə baxmaq lazımdır. Yaxud da ki bu açıqlama bölməsi var. Açıqlama bölməsinin üzərindən vuraraq burada görürsünüz mən link qoymuşam. Yəni burada link var. Linkin üzərindən vurursunuz. Və artıq biz şagird məzun sisteminə daxil olduq. Yaxud da ki elə Google axtarış sistemində şagird məzun sistemi yazın çıxacaq. Və biz burada yenə də vəsiqənin nömrəsini yazırıq. Fin kod yazırıq və daha sonra burada yazmış tədris ilini seçirsiniz. Təbii ki, carili məzunlar 2022 yazırlar və burada uyğun olan kodu daxil edirək, biz daxil olacağıq. Yəni məlumatları daxil edək və indi göstərim köhnə və yeni vəsiqələrdə nömrə, vəsiqənin nömrəsi və fin kodu nədir. Köhnə vəsiqələrdə vəsiqənin nömrəsi bu, aziz sözün yazmırsa bütün bu hissəni daxil edirsiniz. Fin kod isə buradakı son 8 rəqəmindən 7-sidir. Yeni vəsiqələrdə isə AA olan isə bütöv yazır vəsiqəmizin nömrəsi, fin kod isə identifikasiya nömrəsi yazır. Yəni bunu biz uyğun olaraq xanalara daxil edək. Və biz məlumatları daxildən sonra daxil düyməsini sıxırıq. Və bu zaman görürsünüz namizəd haqqında burada məlumatlar var. Onun qiymətləri hər biri göstəribdir. Yəni buraxılış fənlərinin hər biri 75-dən yuxarı olsa, yəni ana dili xarici və rezi 75-dən yuxarı olsa, həmin şəxsə fərqli matça düşür və görürsünüz burada da bütün qiymətlər 5-dir. İllik qiymətlər və burada məlumatın çapı var. Bunun üzərindən vuraraq siz məlumatları çap edə bilərsiniz. Onu göstərim. Üzərindən vuraq. Və görürsünüz burada namizədin məlumatları ekranda çıxır. Nələrə baxa bilərsiniz burada var. Həm qiymətlər, həm də buraxılış fənlərinin qiymətləri də yazır. Və indi biz geri qayıdaq. Və burada əgər sizin məlumatlarda səhvlik varsa, məlumatda səhv var, üzərindən vurursunuz. Yoxsa heç nə eləmirsiniz. Və arayışın çapını da üzərindən vuraq. O zaman Dövlət İmtahan Mərkəzi tərəfindən verilmiş görürsünüz arayışın kodu var. Və namizədin yığdığı buraxılış fənlərinin balları öz əksini tapmışdı. Əgər qeyd edilən problemi də aradan qaldırdıqdan sonra sizdə yenə də attestat qiymətləri, yəni baxa bilmirsiniz, yazırsa ki, məlumatda səhvlik var. Etdiyim problemləri də aradan qaldırdıqdan sonra sizdə yenə yazırsa ki, məlumat tapılmadı. Zəhmət olmasa məktəblə əlaqə saxlayın. Ola bilsin sizin məlumatlar sistemə tam vurulmayıb və onlar məlumatlar tam vurulduqdan sonra baxa bilərsiniz. Hər hansı sualınız yaransa, şəbəkə bölməsində qeyd edə bilərsiniz, suallar cavablandırılacaq.